Mənim səndən uzaqlarda yamandı halım. Necəsin? Özgəsinə qismət olan cah cəlalım. Necəsin? Yalana döndü gerçək. Ay gözəl, ay göyçək. Çəmənim, çölüm çiçəyim. Ətəyim balım. Necəsin? Daşam yolum üstə bitəm. Nəsirdi anlamaz yetən. Gözü könlü dil dil ötən. Dilləri lalım. Necəsin? Sərzibam, ləlim gövhərim. Yaqut yəmən, sivm üzərim. Barmaqları bəxtəvərim. Başı bəlalı. Necəsin? Üzün dönməz mənə sarı. Yarı öz ömrümdən, yarı. İbrahimin sitəmkarı. Necəsən zalim? Necəsən? Necəsən zalim? Necəsən?